Salam hörmətli izləyicilər, bu dəfəki qonağımız hərbi ekspert Rövşən Məhrimovdur. Rövşən bəy, xoş gördük. Xoş gördük, Səxavət müəllim, xoş gördük, dəyərli tamaşaçılar. Rövşən bəy, deməli, artıq ötən ayda bu oldu və bu ayda eyni hal yaşanır. Ehtiyatda və istefada olan hərbiçilərin pensiyasının gecikmə məsələsi. Ötən ay hətta bununla bağlı ciddi bir narazılıq da oldu. Hətta bəziləri, yəni bəzi şəxslər bununla bağlı mətbuatda, sosial şəbəkədə də yəni bir çıxış elədilər ki, niyə görə ümumiyyətlə bu pensiyalar gecikir, bunun gecikməsinin səbəbi nədir? Eyni hallar yenə də yaşanmağa başlayıb. Bax, bununla bağlı elə sizin bir fikrinizi almaq istəyirəm. Bunun səbəbi nədir, niyə görə eləyirlər və bu nə ilə nəticələnə bilər? Səxavət bəy, siz çox böyük bir mühüm məsələyə toxundunuz. Deməli, bu hərbi qulluqçuların və xüsusi rütbə daşıyan hərbi daşıyanların pensiyasının gecikməsi adi hala çevrilir son zamanlar. Deməli, bildiyiniz kimi əvvəllər pensiya təminatını müvafiq icra hakimiyyəti orqanları, yəni Müdafiə Nazirliyi özü təmin edirdi. Sonra dəyişikliklər elədilər ki, mərkəzləşmiş formada sosial əhalinin Sosial və Müdafiə Nazirliyi artıq təmin edəcək və etməlidir. Və bu biz bu qurumun əsasən də Sahil Babayev nazir kimi bu vəzifə təyin edildikdən sonra bu problemlərin ardı, narazılıqların ardı arası kəsilmir. Bax, götürəyin Sovetlər dövründə bütün hərbi qulluqçular bilirdilər ki, ayın 6-sında pensiyadır. Və konkret pensiyasını alırdılar. Pensiya günü məlum idi ailəsinə ki, bu tarixdə biz pensiya alırıq. Sovetlər dövründə banklardan kreditlər az bir miqdarda götürülürdü. Əsasən mebel alırdı, özünə kreditlə başqa-başqa ailəsi üçün şərait yaradırdı və bilirdi ki, vaxtında ödəyəcək. Müstəqillik qazandıqdan sonra Müdafiə Nazirliyinin tabiçiliyində idi pensiya ilə bağlı. Pensiyanı təmin edirdi Müdafiə Nazirliyi. Orduda heç bir problem yox idi. Yəni, vaxtında, zamanında hərbi qulluqçular pensiya alırdı. Bu, deməli, əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev təyin edildikdən bəri 3 dəfə zamanı dəyişir, vaxtı dəyişir. Əvvəl 6-sına qədər idi, sonra elədilər 12-sinə qədər, 12-sində pensiya ilə təmin olunurdu. 15-dən 16-sına, bu günlər isə, bax, artıq keçən ərəfədə Putinin gəlişi ilə gəlişi dövründə hərbi qulluqçuların pensiyası gecikdirildi və bu gündə pensiyanı hərbi qulluqçular, ehtiyatda olan hərbi qulluqçular almayıblar. Yəni, bu insanların problemləri var. Kreditlər götürürlər, məsələn, pensiyasına uyğun bilirlər ki, 15-dən 16-sına pensiya almalıdır. Bu, ehtiyatda olan zabit mi, hərbi qulluqçu mu, rütbəsindən asılı olmayaraq, bankdan müəyyən kreditlər əldə edilir və bu vaxtında ödəyir. Bank gözləmir. Bir gün gecikdi, artıq cərimə ödəməlidir. Bunu anlamalıdırlar, başa düşməlidirlər. Həyatsızlığın həddinə baxın ki, əhalinin Sosial Müdafiə Nazirinin nümayəndəsi çıxıb efirə, özləri bir efir yaradıblar. Bu Dost TV-dir, nədir bilmirəm. Efir yaradıblar, o efir vasitəsilə açıqlama verirlər ki, pensiyalarda gecikmə yoxdur. Gecikmə siz nəyə deyirsiniz? Bax, 15-dən 16-sına kimi il ərzində biz bu pensiyanı almışıq. İndi bu günlər ayın 19-udur. Amma ki, bugünə qədər pensiya alınmayıb və bildirilir ki, ay ərzində ödəməliyik. Niyə? Niyə? Qrafik tutulmuşdur, deyirsiniz, qrafika uyğun. Qrafika uyğun 15-dən 16-sına insanlar
geçsin kreditlerini bağlasınlar, öz problemlerini həll eləsinlər. Heç bir, bak, bəyənmədiyimiz qonşu dövlətlərdə, Rusiyada pensiya vaxtı-vaxtında ödənilir, kartlara köçürülür. Ukraynada müharibə gedir Ruslarla. Vaxtı-vaxtında ödənilir pensiyalar. Hərbi qulluqçuların pul təminatı vaxtı-vaxtında təmin olunur. Gürcüstanda və yaxud başqalarında. Ermənistanda elə. Bu Ermənistanda elə. Bu nə yanaşmadır? Bu nə insanlar arasında hələ həyasızcasına çıxış edir, efirdən bildirir ki, pensiyalar vaxtında ödənilir. Bu açıqlamaları vermək nə qədər insanlar arasında yalan, çaşqınlıq yaradır. İnternetə baxın, bütün sosial şəbəkəyə baxın, cərəyan edir. Ehtiyatda olan hərbi qulluqçular cərəyan eləyir. Əhalinin Sosial Müdafiə Nazirliyini ittiham eləyir. Bir xəcalət çəksinlər. Nə qədər bu davam eləyə bilər? Bunların özbaşınalığı, bunların vəzifələrinə səhlənkar yanaşmaları. Bax, müraciət edirsən dost xidmətinə. Deyirsən ki, ehtiyatda olan hərbi qulluqçuyam. Mən xəstəliklə çıxmışam pensiyaya. Pensiya alıram. Mənə ildə iki dəfə sanatoriyada müalicə almalı. Bir bizlik deyil. Müvafiq icra hakimiyyət orqanına müraciət edir. Necə ola bilər? Pensiyasızlığı olur. Amma hərbi qulluqçuların rifahı üçün hər hansı bir addım atmaq sizlik deyil. Müdafiə Nazirliyinin bir dənə sanatoriyası var. Onu da sanatoriya demək ilə olmaz, istirahat mərkəzi. Sanatoriya odur ki, müalicə gedir və s. Orada da müalicə getmir. İstirahat üçündür. Göra dildə. Başqası varsa da qoy göstərsinlər. Amma bizim oxuduğumuz zabitlər var. Rusiyada, Ukraynada, Gürcüstanda və s. başqa-başqa yerlərdə. İldə iki dəfə hərbi qulluqçu, ehtiyatda olan hərbi qulluqçu həyat yoldaşı ilə bir yerdə ən aşağısı 2 həftədən 21 günə qədər sanatoriyalara, Müdafiə Nazirliyinin sanatoriyaları var, göndərir. İndi o səlahiyyət Müdafiə Nazirliyindən alınıb sizə verilib. Pensiyaçılara sizsiz cavab deyil. Büdcədən ən qədər sizə maliyyə ayrılır və o maliyyəyə uyğun mütəkin təmin edin hərbi qulluqçuları. Siz təmin etmirsiniz, yayınırsınız. Dost xidmətlə müraciət edirsən, baxırlar kompüterə, sənə cavab verən yoxdur. Cavab konkret şablon üzrədir. Başqa cür mümkün deyil. Başqa cür mümkün. Şikayət etmək istəyirsən, deyir ki, heç kəs yoxdur, xahiş edirəm, bizə deyin. Babam, kimə müraciət eləməlidir bunlar? Mən bu yaxınlarda Türkiyədəyim. Səxavətdə. Deməli, təsadüfən Ukraynanın iki zabitini gördüm. Ailəsi ilə istirahat edirdi. Söhbət müharibədən, oradan buradan söhbət açdıq. Dedim ki, bəs nəcəb sizi ölkədən buraxıblar, müalicəyə gəlmişsiniz. Mənə bildirdilər ki, iki həftəlik bizim hər kimizə, ailəmizlə bir yerdə Türkiyə pütövkə aldılar və bizi yola saldı Müdafiə Nazirliyi. Hərbi qulluqçulardı. Türkiyəyə göndəriblər müalicəyə. Müalicəyə yox, istirahətə, ailəsinə bir. Amma bizdə ölkədə ən böyük büdcə ayrılan bir təşkilatda necə ola bilər ki, əhalinin Sosial Müdafiə Nazirliyinin administrativ binaları ola-ola icarəyə binalar götürür, 50 minlərlə, 100 minlərlə pullar ödəyirlər. Amma ki, istirahat mərkəzləri yox, pensiyaları gecikdirirlər. Artıq bilirsiniz ki, ölkə başçısına hərbi qulluqçular müraciət edib. Mən bugünləri səhifədə də bölüşdüm. Tərəf az saytı yazıb, həmən müraciəti dərc edib. Deməli, artıq ehtiyatda olan hərbi qulluqçular dövlət və ölkə başçısına müraciət edib.
bu hərbi qulluqçular, ehtiyatda olanlar birinci Qarabağ müharibəsinin, ikinci Qarabağ müharibəsinin iştirakçılarıdır. 90% onlar müharibə keçmiş insanlardır. Bunlar şərəflə öz vəzifələrini yerinə yetiriblər, ehtiyata buraxılıblar. Niyə onlara ehtiyatlı olan zabitlər kimi şərait yaradılmır? Əsasən də əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən. Sanatoriya yoxdur, istirahat mərkəzi yoxdur, müalicə ocağı yoxdur. Neyinə məlidir bu hərbi qulluqçu? Kreditini vaxtında ödeyə bilmir. Onların səhlənkarlığı ucbatından kreditini ödeyə bilmir. Hərbi qulluqçu kredit götürüb, ipoteka götürüb, bəlkə ev alıb, bəlkə ailəsini, qızını köçürür. Kreditini ödeyə bilmir. Bank gözləmir ki, siz bir ay ərzində ödeyəcəksiniz. Bank deyir, ayın 16-sında, 17-sində mən sənə kredit vermişəm. Həmən kreditimi zamanında ödə. Ödəmirsən, cərmələr yazma. O cərmələri kim ödeyəcək? Cənab Nazir Sahil Babayev. Və məsələ bundadır. Bilirsiniz ki, bugün antiterror əməliyyatı keçirilib. Nə qədər şəhid vermişik. Mühüm antiterror əməliyyatı keçiriblər. Bilirsiniz ki, 12 minə yaxın silahlı birləşmə var idi. Evet, son, ikinci sualım elə bunun bağlı var. 11 saat ərzində Səxavət bəy onları təfsilah elədik. Bu bizim ordu eləyib. Cənab Nazir Sahil Babayev. Bunu bizim ordu həyata keçirib. Ali Başkomandan əmr verib və ordu bu əmri yerinə yetirib. Döyüş əmrini yerinə yetirib. Başqalarından fərqli olaraq. Yığmışsınız o boyda nazirliyə böyük bir ştat. Otuzdurmuşsunuz, yaratmışsınız dost xidməti. Hansı ki dostluq eləmir. Müraciət edirsən, müraciət və baxmırlar. Bütün cavab şablon cavabdır. Başqa cavab yoxdur. Bilmirsən kimə şikayət eləyəsən. Bilmirsən kimə müraciət eləyəsən. Bu qədər tənqidlər, bu qədər təhqirlər, hətta təhqir də eləyirlər bəziləri. İnsan hövsələdən çıxır, kreditini ödəyə bilmir, artıq keçir təhqirə. Bu lazımdırmı sizə? Bu qədər on minlərlə hərbiçilərin, deməli, yalan danışır, bir dənə sosial müdafiə nazirinin nümayəndəsi deməli düz danışır. Həyatsızcasına çıxıb efirdən elan edir ki, vaxtı-vaxtında pensiyalar ödənilir. Bu vaxtı-vaxtıdır, bugün ayın 19-udur. Ayın 15-dən 16-sına keçən gecə ödənməlidir ki, insanlar öz problemlərini həll eləsin. Yox, Allah belə deyək ki, heç insanların krediti yox deyə. Bu insanların çoxusu bununla dolanır və bir aydan ayın sonu yekunlaşıb. Yəni bunu vermək lazımdır. Lap belə kredit heç bir şey yoxdur. Bu dövlətin öhdəliyidir. Xidmət eləyib zamanında, xidməti zamanında ya xəstələnib, ya hansısa bir formada pensiyaya çıxıb. Bu adamın yəni pulu ödənilmədi vaxtı-vaxtında. Yəni buna baxmaq lazım deyil. Bu pulu yəni bunu krediti var, krediti yoxdur. Fərqi yoxdur. Bu onun öhdəliyidir, ödəmək lazımdır. Bütün dünyada, dünyanın heç bir yerində belə bir anlayış yoxdur ki, məsələn də elan eləsinlər ki, sabahları pensiyaya köçür. Bunun konkret vaxtı olmalıdır, dəqiq vaxtı olmalıdır və pullar köçürülməlidir əhaliyə. İndi yaxşı, onda bəziləri də iddia edirlər, mən görmüşəm onu. Deyirlər ki, məsəl üçün, bunlar elə banklarla danışıblar ki, məsələn, vaxtında ödənilməsin, kreditlər vaxtında kreditlər ödənilməsin, faizlər gəlsin, bu faizlər bölüşdürülsünlər. Bəli, həqiqətən belədir. Həqiqətən belədir. Bir gün, iki gün, üç gün, beş gün gizlətmək keçən ay bilirsiniz ki, Rusiya prezidenti Putinin gəlmə ərəfəsində bir baş verdi, indi baş verdi, ondan əvvəl baş verdi. Bu artıq bilirsiniz bir dəfə təsadüf ola bilər ki, hansısa da problem olsun. Əgər iki dəfə, üç dəfə bu hal təkrarlanırsa, bu artıq sistematik hal əmələ gəlir. Yəni, sən bu insanların problemləri var. Raşotunu götürür ki, ayın 15-dən
16-sına keçən gecə pensiya alacaq və o müddət ərzində o həmən aldığı pulu xərcləyir. Bilir ki, ayın 16-sında pensiya artıq əlində olacaq. Siz ona problem yarar. Yox, məsələ bundadır ki, Səxavət bəy nümayəndəsi çıxış eləyir, alladır, insanlar arasında çaşqınlıq yaradır. Bu qədər yalan danışmaq, bu qədər yalan statistikalar ortaya gətirmək nə qədər düzgündür? Bu bir dövlət bir qurumudur. Dövlətin bir qurumudur. Niyə bu belə olmalıdır? Doğru. Rövşən bəy, bu günləri həm də antiterror əməliyyatının artıq üstündən bir il ötür və antiterror əməliyyatı ilə Azərbaycan demək olar ki, tamamilə öz sərhədlərinə çıxdı. Öz ərazisində bir separatizmin ən azından sıradan çıxartdı və demək olar ki, suverenliyini bərpa elədi. Yəni, çox önəmli bir əməliyyat idi. Elə bu əməliyyatla bağlı sizin fikirlərinizi almaq istəyərdim. Səxavət bəy, bilirsiniz ki, Rusiyanın sülh məramlı qüvvələri müəyyən əraziləri nəzarət edirdilər. Yəni, onun noyabr razılaşmasına uyğun olaraq və onun noyabr razılaşmasında 4-cü maddədə qeyd edilmiş ki, bütün silahlı birləşmələr Qarabağın ərazisini tərk etməlidir və o anda ki, Rusiya sülh məramlıları daxil olan anla. Biz nə gördük? Gördük ki, 4-cü maddə yerinə yetirilmədi. Əksinə, belə deyək, sülh məramlıların yardımı ilə gözü qabağında silahlanmaya başladılar və orada olan separatçıları, belə deyək, silahlandırdılar və bu insanları Ermənistandan silahlı deməli, hərbi qulluqçuları necə ki, əvvəllər göndərirdilər xidmətə, həmən kimi də yenə həmən yolla hərbi qulluqçuları göndərirdilər xidmətə və onlar müəyyən müddətdə xidmət aparırdılar. Biz əksini gördük və bu barədə dəfələrlə çıxışlar oldu. Dəfələrlə dövlət başçısı da belə bir açıqlama verdi ki, dərhal tərk eləməlidirlər, amma ki, bunlar buna məhəl qoymurdular, atəşkəsi pozurdular. Yəni ki, atəşkəsi yox, yəni ərazidə münaqişə yaradırdılar, əraziləri minalayırdılar, bunu həyata keçirirdilər və bu artıq dözülməz bir hala gəlib çatmışdı. Bilirsiniz ki, müəyyən əraziləri biz yüksəkliləri baxmayaraq ki, Rusiya sülh məramlı kontingenti qoruyur. Biz müəyyən yüksəkliləri ələ keçirdiyiz. Artıq bu Laçın sərhədindən, Laçın və Ermənistan sərhədindən deməli, silahlılar əraziyə daxil olurdu. Qeyri, belə deyək, başqa-başqa dövlətlərin Azərbaycan vizasız, icazəsiz ölkəmizə gəlirdilər, orada müəyyən işlər aparırdılar və biz ilk növbədə həmən Laçın koridorunu nəzarətə götürdük. Ermənistanla sərhədi Laçın keçid məntəqəsi yaratdıq və o ərazini tam nəzarətə götürdük və bunlara dəfələrlə mesaj verildi. Həm ölkə rəhbərliyi tərəfindən, həm ictimaiyyətdə geniş müzakirə olundu ki, bu silahlı birləşmələr nə vaxt tərk silah olacaqlar və nə zaman bunlar ərazini tərk edəcəklər. Buna baxmayaraq onlar buna məhəl qoymurdu. Əlbəttə ki, Rusiyanın dəstəyi ilə, belə deyək, Rusiya da dəstəkləyirdi. Bilirsiniz ki, var gücü ilə Ermənistandan və Rusiyadan vətəndaşlarını, oranın vətəndaşlarını gətirirlər. Cürbəcür Xocalıda belə deyək, cəmiyyətlər yaradırdılar, dahilərə yəni dözülməz bir komfort yaradırdı insanlar arasında. Bizim narahatçılıq var idi və görünən odur ki,
bu xəbərdarlığa mahal qoymurdular və dövlət başçısı Ali Başkomandan qərar qəbul etdi. Baxmayaraq ki, sülməramlılar oradadır və antiterror əməliyyatı keçirildi. Biz bilirik ki, antiterror əməliyyatı zamanı şəhidlər vermişik, qazilərimiz olub. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı arzulayıram. Yəni, bu mühüm tapşırığı 23 saat ərzində icra etdi və həmən 12 mindən ibarət, 12 minə qədər qeyri-qanun silahlı birləşmə təslim oldu və onlara müəyyən vaxt verildi və ərazini tərk elədilər. Yəni, bu gözümüzün qabağında olub. Bununla da Azərbaycanın bütün ərazisi tam ölkə rəhbərinin, hakimiyyətimizin nəzarəti altına keçdi və bu gündə bilirsiniz ki, orada böyük abadlıq işləri aparılır və heç kəs bizə maneçilik törədə bilmir. Baxmayaraq ki, bəzi məqamlar var sərhədlə bağlı, Kəlbəcər istiqamətində, Laçın, Naxçıvan, digər istiqamətlərdə ermənilər atəşkəsi pozurlar və belə bir problemlər yaradırlar və bilirsiniz ki, daha hətta terror əməliyyatından sonra da bizim deməli atəşkəsi pozdular və biz bir şəhid verdik. Onun nəticəsində dövlət başçısı göstəriş verdi və mən güman edirəm ki, onun göstərişi idi. Yəni, həmən post ümumiyyətlə ləğv olundu ermənilərin postu yerlə və həmən postu məhv elədik. Yəni, hər bir yaralı, hətta atəşkəs pozuldusa da hərbi qulluqçu ya ziyan dəydi, yaraladı və s. dərhal mən güman edirəm ki, o düzgün qərardır. Həmən postu məhv etmək lazımdır ki, onların ağılları başına gəlsin. Çünki bu atəşkəs sərhəd artıq bu Qarabağın ərazisi deyil, dövlət sərhədində belə atəşkəslərin pozulma halları baş alır, gedir. Yəni, bunun qarşısı alınmalıdır. Hər bir halda cavab verilməlidir, Müdafiə Nazirliyi tərəfindən tədbir görülməlidir. Mən güman edirəm ki, o tədbiri görür, Müdafiə Nazirliyi diqqətlə izləyir və o prosesləri və güman edirəm ki, gələcəkdə bunun qarşısı alınacaq. Rövşən bəy, elə yaxşı dediniz sərhəddə baş verən məsələlərlə bağlı. Baxın, təkcə dünyada ciddi bir silahlanma gedir. Artıq əvvəlki illərə nisbətdə artıq harda-hardasa, yəni bir neçə milyard artıq, yəni 1 trilyon yarımı keçib artıq silahlanma, bəlkə də daha çox da artıq 2 trilyona gəlib çatıb. Bu bir. İkincisi, bizim regionda ciddi şəkildə silahlanma gedir. Ermənistan silahlanır, həm Fransadan, həm Hindistandan, bəzi indi Avropa ölkələrindən onlara silah gətirilir, verilir. Yəni verilir deyəndə ki, alırlar, onun hansısa bir formada həyata keçirirlər bu prosesi. Azərbaycan da boş dayanmır. Azərbaycan da silahlanması məsələsi var ortalıqda. Və bir də maraqlı bir məsələ var. Sanki Ermənistan Rusiyanın elə bir qarşısında olan və yaxud da ki, Rusiyanın münasibətləri hansı ölkə ilə pisdirsə, həmən ölkədən yəni sanki silahlanırlar. Məsələn, Şimali Koreya, Rusiyanın münasibətləri məlumdur, Cənubi Koreya yönəlirlər. Çin, Hindistan məsələsində Hindistana yönəlirlər. Elə Azərbaycan məsələsində laf deyərdim, elə Pakistan idi, Hindistana yönəlirlər. Bir silahlanma var, bir ciddi silahlanma var. Bax, bu silahlanmanın nəticəsi nə ola bilər, toqquşma ehtimalı nə qədərdir və bununla bağlı fikrinizi alın. Bilirsiniz ki, bu uzun müddətdə danışıqlar gedir, bu sülh müqaviləsinin bağlanması və Ermənistanın baş naziri bəyan edir ki, 16 bənddən ibarət razılaşmanın 13 bəndi ilə razıyıq və bu sülh müqaviləsini bağlamağa hazırıq. Yəni bu, amma Azərbaycan tərəfi qətiyyən buna razı deyil. Azərbaycan tərəfi bildirir ki, paket formasında bu olmalıdır, bu həyata keçməlidir. Necə ki, əvvəllər bu
Yəni müharibə dövründə, müharibədən qabaq 20 il 30 il ərzində Ermənistan paket formasında yox, bəzi ərazilərin boşalması və s. və gələcəkdə başqa-başqa ərazilərə baxarıq. Yəni belə bir addım atırdı. Azərbaycan yenə də tələb edirdi ki, hər bir məsələ paket formasında olmalıdır və bu məsələ düzəlməlidir. Bu sülh müqaviləsinin biz konkret açıqlanma vermir hansı maddələrdir. Güman edə bilərəm ki, yəni konstitusiyada dəyişiklik, yəni necə ola bilər ki, bir dövlətin konstitusiyasında başqa dövlətin ərazisinə iddia var və mən onlarla, əgər mənim ərazimə iddia edir ki, torpaq iddiası edir və mən onlarla razılaşıram və sülh müqaviləsi bağlayıram. Bu mümkün olan bir məsələ deyil. Yəni ki, Azərbaycan tərəfin mən bildiyimə dəfələrlə bunu dövlət başçısı elan edib, ümumiyyətlə ictimaiyyətdə bu məsələ müzakirə olub, ekspertlər çıxışını da bildirib. Yəni ki, bu konstitusiyada dəyişiklik olmalıdır və bu iddialar aradan götürülməlidir. Mən sizin suala qayıdacağım, biraz fikrimiz geniş çalışıram, izah edəyəm. Bu məsələ gündəndədir. Yəni, delimitasiya, demarkasiya məsələsi Qazax istiqamətində aparıldı. Məsələn, Qazağın 4 kəndi bizə təhvil verildi, bu dəqiqə sərhəd çəkildi. Bilirsiniz ki, işğalda olan 3 kəndimiz Qazaqda, 1 kəndimiz Naxçıvanda hələ də məsələ açıq qalıb, o məsələ müzakirələr dayanıb. Yəni görmürəm ki, komissiya işləsin, Şahin Mustafayev rəhbərliyi ilə komissiya işləyirdi. Yəni bu müvəqqəti dondurulub. Bu Zəngəzur koridoru ilə bağlı dəfələrlə məsələ qalxdı və axırda Azərbaycan tərəfi bildirdi ki, biz saxlayırıq o məsələni sonraya. Yəni əvvəlcə gəlin bu sülh məsələsini konkretləşdirək, delimitasiya, demarkasiya məsələsini həyata keçirək, qurtaraq və biz o məsələni saxlayaq sonraya. Necə ki, konstitusiyada dəyişikliyi Ermənistan tərəfi 27-ci ildə, yəni mən biləni 26-cı ildə onlarda seçkidir. 26-cı ildə. Seçkidir, 27-ci ildə. Yəni biz o məsələyə baxacaq və Azərbaycan tərəfi də bu məsələni dedik ki, keçiririk sonraya, baxacaq sonra. Amma bu koridorda bilirsiniz ki, çoxlu dövlətlər, maraqlı dövlətlər var. Hətta Kitay maraqlıdır. Yəni Rusiya maraqlıdır buranın açılmasında və s. Və bu fonda Ermənistanda bilirsiniz ki, hava hücumundan müdafiə sistemi 70% məhv edilir. Yəni, onların hava hücumundan müdafiə sistemləri əsasən yerləşdirilmişdir Qarabağda. Qarabağda bizim müzəffər ordumuz həmən sistemləri 99% məhv etdi. Yəni, onların hava məkanı bu günləri 30% qorunur. Əgər 30% hava məkanı qorunursa da, sən ilk növbədə silahlanmanı əsasən hava hücumundan müdafiə sistemi istiqamətindən istiqamətləndirməlisən. Amma biz gördüyümüz kimi artıq hücum silahları alırlar. Hücum silahları hardan alırlar? Hindistandan, ondan sonra Fransadan. Bilirsiniz ki, Papikyan Seul'da idi, danışıqlar aparır. Artıq Seul'dan, Cənubi Koreyadan artıq tanklar almaq fikrinə düşüblər. Ondan sonra Rusiyadan aldıqları təyyarəni Hindistanda modifikasiya eləmək, yəni ki, uzun mənzilli atan raketlərlə təmin etmək. Bu nə deməkdir? Bu deməkdir ki, Ermənistan müharibəyə hazırlaşır. Yəni hücum silahları ilə tam şəkildə təchiz olur. Nəzərinizə çatdırıram ki,
Papikyanın açıqlamasından belə bilindi ki, belə başa düşmək olar ki, onlar Yaponiyadan da silah almaq istəyirlər. Yəni bu elə belə ortaya çıxan bir məsələ deyil ki, Seul, Yaponiya, Singapur, hətta Singapurun nümayəndəsi Seulda iştirak edir. Yəni ki, bu elə belə olan bir məsələ deyil. Burada 100 var. %100 mən fikirləşirəm ki, deməli Amerikanın, Fransanın rolu var ki, artıq Cənubi Koreya ilə hansısa da razılaşmaya gəlir, Yaponiya ilə danışıqlar aparır, belə deyək, Singapur ilə danışıqlar aparır. Yəni bu artıq bilirsiniz, Azərbaycan da əlbəttə ki yerində sakit oturmaz. Azərbaycan da silahlanır. Azərbaycan da müasir silahlar alır. Yəni bu Cənubi Qafqazda vəziyyəti gərginləşdirir. Yəni məğlub olmuş bir dövlət, məğlub olmuş bir Ermənistan dövləti deyilən ümumilikdə Cənubi Qafqazda vəziyyəti gərginləşdirir. Yəni Naxçıvanda son günlər atəşkəsin pozulması, Kəlbəcər istiqamətində atəşkəsin pozulması Azərbaycan quruculuq işi ilə məşğuldur. Hansı ki 30 ildən yuxarı dağıtdıqları əraziləri Azərbaycan bərpa edir. Biz quruculuq işi ilə məşğul olmalıyıq, amma ki gördüyümüz kimi Ermənistan hakimiyyəti yerində sakit oturmur, silahlanır. Yəni bu silahlanma o deməkdir ki, Azərbaycana bir təhlükədir. Azərbaycan bir təhlükədir. O təhlükəni aradan qaldırmaq üçün Azərbaycan da silahlanmalıdır. Və daha müasir silahlar almalıdır və biz təzə sistemi, NATO sisteminə keçirik, Türk modeli götürmüşük və artıq biz ordunun ştat strukturunu təzə modelə uyğun silahlandırmalıyıq. Yəni, ola bilər ki, Sovetlər dövründə olan silahların bəziləri artıq bizim təzə ştat strukturuna uyğun deyil. Uyğundursa istifadə etmək olarsa, əlbəttə ki, istifadə edərlər lazım olan. Bugünlər Ukrayna-Rusiya müharibəsində ruslar T-64-ü, T-55-i istifadə edirlər. Yəni, bu gözümüzün qabağındadır, baş verir. Yəni, bu məsələ, bu gərginlik yaxşı heç nə proqnoz vermir. Güman edirəm ki, əgər Ermənistan ağlını başına yığmasa, yəni düzgün yol seçməsə, yəni bu təxribatlarına son qoymasa, Azərbaycan əlbəttə ki, adekvat addım ata bilər. Onları cəzalandıra bilər. Yəni, güman etmirəm ki, uzun müddətlə hər hansı bir müharibə ola bilər. Amma ki, necə ki, Laçın istiqamətində, Kəlbəcər istiqamətində ermənilərin postlarını məhv etdik. Həmən tədbiri biz hansı postlardan, ən azından hansı postlardan, kimlər ki, hansı postlardan bizim tərəfə atəş açılıb, atəşkəs pozub, o postları biz yerindəcə hədəf kimi məhv edə bilərik. Və güman edirəm ki, bu məsələdə Azərbaycan müharibə etmək fikrində deyil. Həmçinin Ermənistanda da bilirsiniz, çoxlu qüvvələr var. Son zamanlarda bilirsiniz ki, Smert üçün Rusiya özü müharibə aparır, amma Ermənistana Smert raketləri mərmiləri verir. Yəni satır. O bilirsiniz ki, baha olan bir raketlərdir. Yəni mərmilərdir. Rusiya, Ermənistan onların Rusiya ilə çəkişmələrinə baxmayaraq yenə də Rusiyalara yardım edir və s. Mən güman edirəm ki, burada üçüncü dövlətlərin iştirakı lazım deyil. Azərbaycan birbaşa Ermənistanla razılığa gəlməlidir və sülh müqaviləsini müəyyən olunmuş zamanda, vaxtda
həyata keçirməlidir ki, Cənubi Qafqazda sülh olsun və insanlar sərbəst problemlərini həll eləsinlər. Yəni bu günləri mən onu görmürəm, çünki silahlanma gedir, atəşkəs pozuntusu görürük və s. Doğru, həqiqətən də Cənubi Qafqazda açıq demək lazımdır ki, ciddi şəkildə bir gərginlik var. Rövşən bəy, vaxtımız demək olar ki, bitdi. Yəni, təxminən mən həmişə yarım saat nəzərdə tuturam. Çünki çox olanda izləyici bəziləri narazılıq edirlər ki, çoxdur, baxmaq olmur filan. Ona görə təşəkkür edirəm sizə vaxt verdiyiniz üçün. Minnətdaram və həm elə pensiyalarla bağlı, həm ümumiyyətlə antiterror əməliyyatı ilə bağlı və son silahlanma ilə bağlı da fikirlərinizi səsləndirdiniz. Çox sağ olun, var olun.